Bir neçə gün əvvəl Bərdədə fəaliyyət göstərən Alfamed klinikası ilə bağlı yayılan məlumatlara özəl tibb müəssisəsi aydınlıq gətirib. Alfamed klinikasından bildirilib ki, yayılan məlumatlar həqiqətə uyğun deyil. Klinikanın həkimi Afina Cəlahani bildirib ki, 250 manatlıq analizlə 8 manatlıq analizin arasında böyük fark var. Yəni, onlar başqa-başqa analizlərdir. Belə ki, kefeti analizi 250 manatdır ki, həmin analiz Bərdə şəhərində, yox Bakı şəhərində yerləşən özəl tibb müəssisələrinə göndərilərək müəyyən edilir. Kefeti analizi isə Alfamed klinikasında 8, yox 6 manatdır. Aydınlıq gətirmək istəyərdim keçən həftə olan video ilə bağlı. Pasient bizə daxil olmuşdur və onun vərəqində olan analizlər qeyd almağa xanım tərəfindən çalışılmışdır və bu zaman orada QuantiFERON analizi yazılmışdır, ancaq qısa formada GFN formasında yazılıb. Demək, burada bu analizin əslində mahiyyəti Mycobacterium tuberculosis antigenlərinə qarşı yaranmış gamma interferonlarının tapılmasına əsaslanır bu analiz. Və bu, Bakı şəhərində olunur və onun xüsusi tübləri var, onlar gətirdirilir, onun içərisində göndərilir. Ancaq sonradan və onun qiyməti də çox baxadır. Yəni, bunu istəsəniz, siz digər klinikalara da yaxınlaşıb soruşa bilərsiniz, yalnız Bakıda. Və bir də Google-da da yazsanız, yəni onun qiyməti barədində məlumat çıxacaqdır mütləq şəkildə. Ancaq pasient sonradan təkid edib ki, xeyr, bu 8 manatdır. Hansı ki, digər klinika bunu 8 manat civarında götürüb. Yəni, əlbəttə ki, bu həmin analiz olmuyor. Bu, qələb fosfataz analizi olub. O isə qaraciyər, böyrək və sümüklərdə olan proseslərlə bağlı olan bir analizdir. Yəni, tamamilə fərqli bir analizlərdir. Bizim borcumuz gördüyümüz analizi götürməkdir. Yəni, orada hər bir şeyin adı var. Beynəlxalq səviyyədə təşkil olunmuş adı var. Bunu biz qoymamışıq. Bu, beynəlxalq səviyyədə olub. Yəni, burada əgər həkim qələb fosfataz istəmiş olsaydı, orada ALP deyə qısa bir ad yazılmalıydı. Ancaq orada GFT yazılıb. Bu, yəni tamamilə, yenə dediyim kimi, başqa bir analizdir. Həmin analizin özü bizdə, əgər həkim istədiyi analiz, bizdə 6 manat səhv eləmirəmsə, o qiymətdədir. Yəni, biz heç kimin haqqına girməmişik, bu vaxta kimi, yəni belə bir şey ola da bilməz. Biz sadəcə öz savadımıza dayanaraq düzgün götürməyə çalışırıq ki, hansı ki, bu bizim vətəndaşlıq borcumuzdur. Lakin, pasient tərəfindən çox yəni etiraza səbəb olmuşdur. Kaş ki, pasient özü yaxınlaşaydı, biz ona aydınlıq gətirəydik ki, səviyyə bu formada gəlib çıxmazdı. Demək, buranın direktoru çox sağ olsun. Dəfələrlə burada fəsiz aksiyalar keçirilib, həm bizim öz Bərdə rayonumuzun cəmaatı üçün, həm digər yaxın rayonlardan olanlar üçün. Bakıdan dəfələrlə kardioloq da dəvət olunub, pediatr dəvət olunub, endokrinoloq, pulsuz aksiyalar olub, ginekoloqumuz. Həkimin açıqlamasından da aydın oldu ki, həqiqətən də Alfamed klinikası ilə bağlı yayılan məlumatlar həqiqəti əks etdirmir.